to the floor to get him. Hi everyone, today we are going to talk about market, low demand and... Su elektrik stansiyası ümumiyyətlə nə deməkdir? Və su elektrik stansiyaları... Əziz tələbələr, xoş gördük sizləri. Bugünkü mövzumuz müasir kompüterlərin proqram təminatı və proqram təminatının komponentləridir. Bu mühazirəmizdə plan üzrə proqram təminatının təyinatı və təsnifatı, sistem və tətbiqi proqram təminatı, əməliyyat sistemləri və tətbiqi proqram təminatı mövzularını araşdıracaq. İstifadə olunmuş ədəbiyyat siyahımız və saytlar görürsünüz. Deməli, ümumiyyətlə, bundan əvvəlki mövzularımızda da biz öyrənmişdik ki, kompüterlərin işləməsi üçün aparat təminatı ilə yanaşı, proqram təminatı da əsas səbəblərdən biridir. Yəni, kompüterlərin işləməsi üçün biz aparat təminatının konfigurasiyasını əvvəlki mövzularda müzakirə etdik və onu da qeyd etdik ki, eyni zamanda kompüterlərin işləməsi üçün təşkil aparat təminatı yox, proqram təminatı da lazımdır. Və bu proqram təminatı müəyyən ədəbiyyatlarda buna software də deyilir. Bunun komponentləri ümumiyyətlə, kompüterdə gedən proseslərin idarə olunması üçün istifadə olunan əsas proqramlar haqqında indi məlumat verəcək. Ümumiyyətlə, yeni informasiya texnologiyalarının sürətli inkişafı və onların tətbiq sahəsinin genişlənməsi proqram təminatının intensiv inkişafı nəticəsində baş vermişdir. Belə ki, kompüterlərin proqram təminatı dedikdə, informasiya emalının təşkili və idarə olunması üçün istifadə olunan proqramlar kompleksi başa düşülür. Və bu baxımdan proqram təminatını, qısaca olaraq bunu ədəbiyyatlarda PT adlandırırıq, sistemin yerinə yetirdiyi funksiyalarına görə iki yerə bölə bilərik. Sistem proqram təminatı, buna SPT də deyilir və tədbiqi proqram təminatı. Sistem proqram təminatı dedikdə, kompüterdə informasiyaların emalı prosesi ilə yanaşı, tədbiqi proqramlar üçün normal mühitin təmin olunması başa düşülür. Belə ki, sistem proqram təminatı kompüterin aparat vasitələri ilə sıx əlaqədə olduğundan bəzən onu kompüterin bir hissəsi də hesab edirlər. Qeyd edək ki, sistem proqram təminatı və onun bir nömrəli elementi məhz informasiyaların işlənməsi üçün, xüsusən daxili qurğuların işlənməsi üçün nəzərdə tutulmuş proqramlaşdırma sistemlərindən olduğuna görə onu da eyni zamanda kompüterin bir hissəsi də hesab edirik. Və əsasən sistem proqram təminatına aşağıdakı bölmələr daxildir. Əməliyyat sistemləri, servis proqramları, proqramlaşdırma sistemləri və texniki xidmət proqramları. Cədvələ nəzər salsaq, əməliyyat sistemləri, servis proqramları, proqramlaşdırma sistemləri və texniki xidmət proqramlarının alt bölmələri haqqında klassifikasiya etsək, bir məsələli, çox məsələli şəbəkə əməliyyat sistemlərini, servis proqramlarına örtüklər, utilitlər, antivirus vasitələr, proqramlaşdırma sistemlərinə kompilyator, interpretator və assembləri və texniki xidmət proqramlarına isə test və xüsusi nəzarət proqramlarını aid edə bilərik. Xronologiya uyğun olaraq əməliyyat sistemləri haqqında məlumat verək. Qeyd etdik ki, əməliyyat sistemləri informasiya emalının idarə olunması aparat vasitələri ilə istifadəsinin qarşılıqlı əlaqəsini təmin edir. Əsas funksiyalarından biri əməliyyat sisteminin informasiyanın daxil etmə və xaric etmə proseslərinin avtomatlaşdırılmasını, istifadəçi tərəfindən yerinə yetirilən tətbiqi proqramların idarə edilməsidir. Əməliyyat sistemləri lazım olan proqramı kompüterin yaddaşına yükləyir və onun yerinə yetirilməsinə nəzarət edir. Biz bu mühazirəmizdə bunlar deməli əməliyyat sistemlərinin növlərini, əməliyyat sistemlərinin buradan simvolik olaraq rəmzləri, atributlar, loqolar da göstərilib də uyğun olaraq Windows, Apple, Android, Linux, Unix, BlackBerry,
və s. kimi əməliyyat sistemləri haqqında məlumat verməyə çalışacaq mühazirəmizdə. Ümumiyyətlə, qeyd etdik ki, proqram təminatının əsasını təşkil etdiyinə görə bu, fərdi kompüterlərin vacib elementlərindən biri sayılır. Burada iş prosesi necə olur? Ümumiyyətlə, kompüter işə salındıqdan, POVE, yəni işə başladığından sonlanana qədər bütün proseslər bilavasitə əməliyyat sisteminin idarəsi altında, onun diktəsi altında həyata keçirilir. Belə ki, işə qoşulduqda elektrik cərəyan, enerji, yəni kompüter enerji veriləndən sonra artıq orada əməliyyat sisteminə uyğun proqramları, xüsusi xidmət proqramları, nəzarət edici proqramlar sistemin işlənməsinə nəzarət edir. Sistemdə olan nasazlıq, əgər varsa sistemdə olan nasazlıq haqqında məlumat verir. Yoxdursa bizə istifadəçi üçün hazır əməliyyat sisteminin, yəni aktiv desktopu, işçi stolunu bizə təqdim edir. Və bütün bu proseslər qeyd etdiyimiz kimi əməliyyat sisteminin idarəsi altında yerinə yetirilir. Eyni zamanda məlumatların saxlanılması həmçinin istifadəçi interfeysini də bizə təqdim edir. Və burada əsas məsələlərdən biri qeyd etdiyimiz kimi kompüterin hardware, yəni aparat təminat, aparat qurğularını bir-birinə bağlayır və biz istifadəçi ilə normal interfeysi, əlaqəni təmin edir. Eyni zamanda onların xarici qurğu və digər proqramlarla əlaqəsini də təmin edir və tək bir proqram yox, bütün proqramları, yəni ona görə əməliyyat sisteminə mürəkkəb təyinatlı proqramların bəzən məzmusu da deyilir. Yəni, bütün kompüterlə istifadəçi arasındakı dialogu təmin edən proqram vasitələrinin məzmusu nəzərdə tutulur. Və qeyd edək ki, dedik, bütün kompüter resurslarını dedik idarə edən. Burada resurs dedikdə biz kompüterin istənilən komponentini nəzərdə tuta bilərik. Misal, mərkəzi prosesor buna misal ola bilər, əməli yaddaş ola, daimi yaddaş, daxili yaddaş, xarici qurğular, proqramlar, əlavə periferiya qurğuları, misal üçün printer, skaner və s. biz bunları misal göstərə bilirik. Və əməliyyat sistemi, onu da qeyd edək ki, kompüter İşə düşən anda icrası başlayan, əvvəl də qeyd etdiyimiz kimi qurğuların testləşdirilməsi, işə hazır vəziyyətə gətirilməsi, informasiyanın saxlanılması, mübadiləsi, emalını təmin edən proqramlar toplusudur. Və burada qeyd etdiyimiz kimi əsas dedik vəzifəsi istifadəçi ilə əlaqə yaratmaqdır və burada əməliyyat sisteminin əsas funksiyalarından biri də onun fiziki ehtiyatlarla məntiqi ehtiyatlarının hesablama proseslərinin idarə olunması sistemdə birlikdə işləməsidir. Və biz qeyd etdik ki, əməliyyat sistemlərini PC-DOS, OS-2, MS-DOS, Linux, Unix, Windows və onlar Windows əməliyyat sistemlərinin birazdan adlarını sadalayıb izahat verəcəyimiz ailələrini misal göstərə bilərik. Və qeyd etdiyimiz kimi, əməliyyat sistemləri dedik ki, funksiyalarına görə əsasən 3 qrupa bölünür. Bir məsələli əməliyyat sistemləri. Bir istifadəçili deyilir buna bəzən, amma biz artıq növbəti bölmədə biz bunları ayrı-ayrı izahat verəcəyik. Çox məsələli və şəbəkə əməliyyat sistemləri. Bir məsələli əməliyyat sistemi dedikdə, müəyyən bir anda konkret bir məsələ ilə bir istifadəçinin işi üçün nəzərdə tutulan əməliyyat sistemləri nəzərdə tutulur. Və bu tip əməliyyat sistemlərinə Microsoft şirkətinin MS-DOS, Microsoft Disk Operating System əməliyyat sistemini misal göstərə bilərik. Çox məsələli əməliyyat sistemini isə kompüterdən multiproqram rejimdə vaxt bölgüsü ilə kollektiv istifadəni təmin edir. Bu tip əməliyyat sistemlərini Unix, Linux, OS2, Windows'un 95-dən 98, 2000 və s. XP, 7 və s. versiyaları misal göstərə bilərik. Şəbəkə əməliyyat sistemləri isə lokal və qlobal şəbəkələrin meydana gəlməsi ilə əlaqədardır və şəbəkənin bütün resurslarına istifadəçinin müraciətini təmin edir. Bu tip əməliyyat sistemlərinə Novell NetWare, Windows NT, Banyan Linux, IBM LAN, Unix, Solaris və s. misal göstərə bilərik. Əməliyyat sistemi kompüterin qoşulması ilə yüklənir və istifadəçi ilə hesablama sistemi arasında rahat və əlverişli ünsiyyət üsulu, biz buna interfeys deyirik, təqdim edir. Və funksiyalarına görə
interfeysin aşağıdakı növləri, aşağıdakı tipləri vardır. Proqram interfeysi, istifadəçi interfeysi, əmrli interfeys və obyekt yönlü interfeys. Proqram interfeysi hesablama sistemi çərçivəsində qurğu və proqramların qarşılıqlı əlaqəsini təmin edən vasitələr məcmusu başa düşülür. İstifadəçi interfeysi isə istifadəçinin kompüterlə qarşılıqlı əlaqəsi üçün proqram və aparat vasitəsidir. Öz növbəsində isə istifadəçi interfeysi əmrli və obyekt yönlü ola bilər. Əmrli interfeys istifadəçiyə kompüter resurslarına idarə olunması üçün əmrləri klaviaturadan daxil etməyə imkan verir. Obyekt yönlü interfeysdə isə obyektlər, kataloqlar, fayllar, qovluqlar, proqram, sənəd və s. üzərində əməliyyatları biləvasitə həyata keçirən hesablama sisteminin resurslarını idarə edir. Və biz əməli Windows ailəsinin əməliyyat sistemlərinə nəzər saldıqda istərdim Windows ailəsinin xronologiyası haqqında məlumat verək. Qeyd etdik ki, dedik 1975-ci ildə Paul Allen və Bill Gates Microsoft şirkətini yaratdılar və 1981-ci ildə bu firmanın, bu şirkətin ilk əməliyyat sistemi olan MS-DOS əməliyyat sistemi yaradıldı və onun üzərində qrafik interfeys olan, qrafik platforma olan Windows əməliyyat sistemi 1985-ci ildə yaradılmışdır. Və uyğun olaraq Windows-un 1.0, 2.0, 3.0 və s. sonra 3.0, 3.1 və s. versiyaları Windows 90 ardıcıllığa nəzər salsaq Windows 95, Windows 98, 2000, ME, NT, Windows XP, Windows Vista, Windows 7, Windows 8, 8.1, Windows 10 və sonuncu, deməli 2021-ci il 25 oktyabrında rəsmi satışa çıxarılan Windows 11 versiyaları hal-hazırda sonuncu versiya, Windows 11 versiyaları vardır. Burada bir məsələyə diqqət nəzərdə çatdırmaq istərdim. Deməli, burada özü də görürsünüz, misal üçün Windows 8, Windows 8.1 və s. kimi versiyaları və əvvəlki versiyalarda da 3, 3.1 və s. qeyd elədik. Burada əməliyyat sisteminin modifikasiyasında, adətən modifikasiyasının yazılışı onluq kəsir şəklində olur bəzi hallarda. Belə ki, misal üçün, əgər müəyyən versiyalarda bu varsa, müqayisə edək 8 və yaxud 8.1, 3 və yaxud 3.1 ilə əməliyyat sisteminin göstərilməsində qeyd etdik ki, onluq kəsir şəklində göstərilir və nöqtədən soldakı və sağdakı rəqəmlərə diqqət eləyək biz. Nöqtədən soldakı rəqəm adətən sistemdə mühüm dəyişikliyin olmasını, sağdakı rəqəm isə cüzi dəyişikliyin olmasını göstərir. Və təbii ki, versiyanın nömrəsinin böyük olması sistemin daha çox imkanlara malik olmasını göstərir. Belə ki, misal üçün, bayaq da qeyd etdiyimiz kimi Windows 8 əməliyyat sistemi ilə Windows 10 əməliyyat sistemi müqayisə ediriksə, burada adından da görüldüyü kimi artıq 8 və 10 rəqəmlərindən görürük ki, burada artıq sistemdə, platformada kifayət qədər mühüm dəyişikliklər baş vermişdir və 8 ilə 8.1-i müqayisə etsəksə, yer gəlmişsə, bunların xronologiyasını nəzər salsaq, 2012-ci ildə Windows 8 əməliyyat sistemi və onun həmin platforma üzərində 2013-cü ildə isə 8.1 əməliyyat sistemi belə deyək, yaradıldı və 8 əməliyyat sistemi güncəllənmə, yəni platforma yenilənəndən, güncəlləndikdən sonra 8.1 əməliyyat sisteminə də keçid mümkündür və deməli, burada həmin sistemlər arasında o qədər də böyük dəyişikliyin olmadığını göstərir, yəni cüzi dəyişikliyin olduğunu göstərir. Yeri gəlmişkən qeyd etdi ki, deməli, əsas Windows-un üzərində biz əlavə olaraq bəzi məlumatlar Windows əməliyyat sistemi ilə bağlı vermək istərdik. Deməli, çünki hal-hazırda dünya üzərində də müqayisə üçün kompüter texnologiyası bazarının belə deyək, böyük hissəsinin əməliyyat sistemi olaraq Windows təşkil edir. O cümlədən bizim ölkəmizdə də Windows istifadəçilərinin sayı kifayət qədər böyükdür. Bu baxımdan digər əməliyyat sistemlərinin müqayisədə biraz daha buna vaxt ayırmaq istərdim. Qeyd etdi ki, dedi ki, Windows-un bugünə qədər ən uğurlu versiyalarından biri
Windows XP, Windows 7 kimi biz bunları göstərə bilərik və hələ ki tam statistik məlumatlar, yəni statistika baxımından özünü doğrultmasa da Windows 10-u da biz buna artıq bəzi mütəxəssislər bunu aid edirlər. Belə ki, əməliyyat sisteminin uzun ömürlüyü ilə, yəni texnologiya bazarında belə deyək, qalması ilə əsas götürülür, yəni onun uğurluluğu, belə deyək. Windows XP rəsmi olaraq 2001-ci ildə satışa çıxarıldı və deməli, ondan sonra 2010 deməli 2011-ci ilə qədər hardasa istifadə olundu böyük belə deyək kompüter istifadəçiləri tərəfindən. Ona baxmayaraq 2007-ci ildə Windows Vista əməliyyat sistemi yaradıldı və bu özünü kifayət qədər doğrultmadı. 2009-cu ildə Windows 7 əməliyyat sistemi yaradıldı və bu da rəsmi belə deyək də istifadəsi 2020-ci il yanvar ayının 14-də lisenziyası, yəni güncəl artıq Microsoft şirkət tərəfindən güncəlləmə, yəni yenilənmə almır, amma biz offline rejimdə bu əməliyyat sistemindən hələ də istifadə edə bilirik, nəinki bundan XP-dən də istifadə edə bilirik və bu baxımdan Windows 7-ni biz uğurlu əməliyyat sistemi kimi artıq bunu qeyd edə bilərik. Ondan sonra qeyd etdiyimiz kimi 2012-ci ildə Windows 8, 2013-cü ildə Windows 8.1 əməliyyat sistemləri istifadəyə verildi. Bunlar da nisbətən əgər biz adlandırsaq, o kifayət qədər, yəni o qədər də uğurlu bu hesab olunmur. Yəni çünki Windows 10, deməli 2015-ci ildə Windows 10 əməliyyat sistemi artıq istifadəyə verildi və 2015-ci ildən bu tərəfə hal-hazırda da Windows 10 əməliyyat sisteminin istifadəçilər tərəfindən rahat interfeysə malik olması artıq bugünkü gündə Windows 10-un uğurlu versiyası kimi biz bunu adlandıra bilərik və 10 platforması üzərində də qeyd etdiyimiz kimi Windows 11 2020-ci ilin 25 oktyabrında rəsmi olaraq satışa çıxarıldı və hal-hazırda bu əməliyyat sistemindən də istifadə olunur və istifadəçilərin böyük əksəriyyəti artıq Windows 11-ə keçid ediblər. Belə ki, bunun bir Windows 11-ə yeri gəlmişkən tələbələrimiz üçün də maraqlı olur bu məlumat. Windows 11-ə keçid etmək üçün Windows 10 platformasından güncəlləmə vasitəsilə biz Windows 11-ə də keçid edə bilərik və burada Microsoft-un belə deyək, serverinə onlayn formada bağlanıb, əgər bizim kompüterimizin platforması bunu dəstəkləyirsə, biz belə deyək, sistem gərəksimləri deyirik biz buna, yəni sistem göstəriciləri buna imkan verirsə, biz 11-ə yüksəldə bilərik və yaxud da offline yenidən biz Microsoft-un saytından offline formada USB vasitəsilə yükləyib, biz öz kompüterlərimizdə istifadə edə bilərik. Yeri gəlmişkən, sistem göstəriciləri dedik, Windows 11 platformasında Windows 10-la müqayisədə və Windows-un digər deməli, versiyaları ilə müqayisədə artıq Microsoft bəzi dəyişikliklər etdi. Belə ki, Windows 11-in dəstəklənməsi üçün birinci növbədə bizim kompüterimizdə TPM 2.0 Transfer Platform Module 2.0 dediyimiz bir baza var ki, bunu dəstəkləməlidir. Daha doğrusu, bunu dəstəkləməlidir bu hardware olaraq, eyni zamanda proqram təminatı olaraq da bu dəstəklənməlidir və digər, misal üçün, bizə əməli yaddaş, əgər Windows 13-ün 2 GB idisə, artıq bizim əməli yaddaşımız deməli, minimum 4 GB olmalıdır və digər göstəricilər prosesorun artıq yüksək nəsil, yeni nəsil prosesorlar istifadə olunmalıdır və digər deməli, Direct 12 proqram təminatı və onun üzərində versiyalarla belə deyək də
sistem göstəricilərinə malik olmalıdır. Və qeyd edək ki, deməli, burada bayaq, bundan əvvəl qeyd elədi, dedi, əsasən 3 növdə olur, 3 yerə bölünür, dedik, bir məsələli, çox məsələli və şəbəkə əməliyyat sistemləri dedik. Artıq bir az da geniş klassifikasiya etsək, əməliyyat sistemlərinin növ mövcudluğu baxımından sistemlə eyni vaxtda işləyən istifadəçilərin sayına görə qeyd etdi ki, bir istifadə və çox istifadəçili sistemin idarəsi ilə eyni vaxtda yerinə yetirilən məsələlərin sayına görə bir məsələli, çox məsələli, prosesorların sayına görə bir prosesorlu və çox prosesorlu, prosesorun mərtəbələrinin sayına görə 8, 16, 32, 64, indi artıq müasir yer gəlmişkən qeyd edək ki, müasir kompüterlərdə 32 və 64 mərtəbəli əməliyyat sistemlərindən istifadə olunur. İnterfeysin tipinə görə əmrli, obyekt yönlü araşdırdıq bu məsələndə və informasiya emalı rejiminə görə paket emalı, vaxt bölgülü və real vaxta görə, eyni zamanda resurslardan istifadənin tipinə görə şəbəkə və lokal əməliyyat sistemlərinə bölünür. Burada bu əlamətləri qısaca olaraq xarakterizə etmək istərdik. Birinci əlamətə görə bir istifadəçili əməliyyat sistemlərindən fərqli olaraq çox istifadəçili əməliyyat sistemlərində kompüterdə eyni vaxtda müxtəlif terminallarla bir neçə istifadəçinin işləməsinə imkan verən sistem nəzərdə tutulmuşdur. İkinci əlamətə görə çox məsələlik anlayışı mövcud hesablama sistemi çərçivəsində eyni vaxtda bir neçə proqramın paralel yerinə yetirilməsi nəzərdə tutulur. Buna multiproqram rejimində, yəni müəyyən vaxt bölgüsü ilə multiproqram, yəni çox proqram rejimli sistem deyilir. Bir məsələli əməliyyat sistemi isə eyni vaxtda yalnız bir proqramın yerinə yetirilməsinə imkan verir. Biz buna uyğun olaraq bir məsələli və bir istifadəçili kimi MS-DOS və Windows-u müqayisə etdik. Üçüncü əlamətə görə bir prosesordan fərqli olaraq çox prosesorlu əməliyyat sistemləri bu və ya digər məsələnin həlli üçün bir neçə prosesor resurslarının paylanması rejiminə imkan verir. Dördüncü əlamətə görə əməliyyat sistemləri qeyd etdi ki, 8, 16, 32 və 64 mərtəbəli əməliyyat, 64 bit belə deyək, mərtəbəli əməliyyat sistemlərinə bölünürlər. Burada əməliyyat sisteminin mərtəbəsi prosesorun mərtəbəsi ilə təyin olunur. Beşinci əlamətə görə əməliyyat sistemləri istifadəçi interfeysinin tipinə görə obyekt yönlü, qrafik interfeysli və əmrli. Buna mətnli interfeysli kimi də iki hissəyə bölə bilirik. Altıncı əlamətə uyğun olaraq əməliyyat sistemləri aşağıdakı növləri var. Paket emallı, vaxt bölgülü, real vaxta görə. Paket emallı deməli rejimdə kompüterdə yerinə yetirilməli proqramlara uyğun olaraq tapşırıqlar paketi formalaşdırılır və proqramlar mümkün üstünlük dərəcəsini nəzərə almaqla növbəli formada yerinə yetirilir. Vaxt bölgülü əməliyyat sistemlərində bir neçə istifadəsini müxtəlif terminallardan eyni vaxtda kompüterə interaktiv rejimdə müraciəti təmin edir və əməliyyat sistemi tapşırıqlara uyğun olaraq maşın resurslarını növbə ilə seçir. Real vaxta görə isə kompüterə nəzərən bu və ya başqa dərəcədə daxil olan hadisə, proses və obyektlərlə idarə olunan istifadəçi sorğularına müəyyən olunmuş vaxt ərzində kompüterin cavabını təmin edir. Yeddinci əlamətə görə klassifikasiya eləsək, əməliyyat sistemləri qeyd etdi ki, şəbəkə və lokal olmaqla iki hissəyə bölünür. Şəbəkə əməliyyat sistemləri verilənlərdən birlikdə istifadə etmək məqsədi ilə nəzərdə tutulmuş, olduqca güclü və ya daha çox kompüter serverlərdə quraşdırılır. Və digər əməliyyat sistemləri lokal əməliyyat sistemləri sayılır və ixtiyari kompüterdə həmçinin şəbəkəyə işçi stansiya və ya klient kimi qoşulmuş kompüterlərdən də istifadə oluna bilir. Hal-hazırda geniş yayılan əməliyyat sistemlərindən DOS, OS 2, Unix, Windows, burada Windows-un versiyaları göstərilibdir, NTR, yəni Network Technology, XP, 7, 8, 10 və s. Linux, Palm OS və s. əməliyyat sistemlərin
qeyd edə bilərik. Yeri gəlmişkən, az öncə məlumat verdiyimiz kimi, dedik ki, XP əməliyyat sistemi kifayət qədər dedik uğurlu versiya sayıldı və bu da experience sözündən götürülüb bu adı və bunu təcrübədən keçirilən, sınaqdan keçirilmiş belə deyək də mənasını, yaxşı mənada mənasını verir. Və DOS ailəsinin əməliyyat sistemlərinə nəzər salsaq, biz qeyd etdik ki, dedik 1981-ci ildə dedik ilkin olaraq Windows Microsoft şirkətinin belə deyək təqdim etdiyi ilk əməliyyat sistemidir. Bu ailənin birinci üzvü də açılışı Microsoft Disk Operating System, yəni Microsoft firmasının disk əməliyyat sistemi adlanır və IBM PC kompüterləri üçün ilk dəfə 1981-ci ildə yaradılmışdır. Və qeyd etdi ki, MS-DOS əməliyyat sistemi bir məsələli əməliyyat sistemidir və aşağıdakı xarakterik xüsusiyyətə malikdir. Ümumiyyətlə, bunu qeyd edək ki, texnologiyada mütləq bir, yəni konkret bir yaxşı və yaxud da müəyyən dərəcədə tam ideal bir saydığımız sistem demək olar ki, çox çətindir. Çünki hər hansı bir sistemin, istər buna əməliyyat sistemi daxil olsun, istər digər proqramlarla bağlı olsun, istər ümumiyyətlə kompüter texnologiyası ilə bağlı olsun, üstün cəhətləri olmaqla yanaşı çatışmayan mənfi cəhətləri də vardır. Bu baxımdan biz əməliyyat sistemlərinə nəzər saldıqda, xüsusilə MS-DOS əməliyyat sisteminə nəzər saldıqda, onun xarakteri xüsusiyyətlərinə baxsaq, deməli, istifadəsi tərəfindən daxil edilən əmrlərin köməklə interfeys təbii ki, dedik, həyata keçirilir bu, əmrli interfeysdir və bu, eyni zamanda IBM tipli müxtəlif kompüterlərdə işləməsini təmir etmək üçün struktur modulluğu var və yüksək, daha doğrusu üstün cəhətlərindən biri sistemin işləməsi üçün nisbətən kiçik ölçülü əməli yaddaşın, yəni göstərilib, orada da 640 kilobayt həcmində əməli yaddaşın olması kifayət edir və çatışmazlıq dedikdə isə, yəni MS-DOS əməliyyat sisteminin çatışmazlıqlarından biri, daha doğrusu mühüm çatışmazlığı, fərdi kompüter resurslarına və əməliyyat sisteminə icazəsiz müraciətdən mühafizə vasitələrinin olmamasıdır. Və bu artıq MS-DOS əməliyyat sisteminin mənfi cəhətlərindən biridir, çatışmazlıqlarından biridir. OS 2 ailəsinin əməliyyat sistemlərinə bəzi ədəbiyyatlarda OS2 adlanır. Nəzər salsaq, 1987-ci ildə fərdi kompüterlərin yeni ailəsinin yaradılması ilə əlaqədar olaraq IBM firması tərəfindən OS 2 əməliyyat sistemləri, yəni Operating System 2, belə deyək, ikinci nəsil çox məsələli əməliyyat sistemi yaradılıbdır və bu IBM PC ilə uyuşan kompüterlər üçün 32 mərtəbəli qrafik çox məsələli əməliyyat sistemidir. Bir neçə tətbiq proqramın paralel işini təmin edir və bu zaman işləyən proqramları bir-birindən əməliyyat sistemini isə deməli işləyən proqramlardan mühafizə eləyir və bunun əsas çatışmazlığı onun az sayda tətbiqi proqramlara malik olmasıdır. Bu da onun MS-DOS və Windows kimi əməliyyat sistemlərlə müqayisə etsək, nisbətən az yayılmasına, yəni az istifadə olunmasına gətirib çıxarır. Burada biz Windows haqqında kifayət qədər məlumat verdiyimizə görə XP haqqında məlumat verilibdir burada da. Bunları biz əvvəlcədən məlumat verdik və yeri gəlmişkən burada bir məlumat da verək ki, bugünə qədər Windows-un bəzi versiyaları, biz kifayət qədər Windows-a vaxt ayırdığımıza görə qeyd etmək istərdik ki, bəzi versiyaları Windows-un satışa çıxarılmayaraqdan, belə deyək də, onların lisenziyası ləğv edilmişdir. Və burada, belə deyək, misal üçün, bunlara Cairo, Nashville, Neptune, Odyssey kimi versiyaları və yaxud da Windows 9, misal bunu göstərərik, Windows bildiyimiz kimi 8-dən sonra Windows 9-un hətta təqdimat da oldu, lakin satışa çıxarılmadı və onun üzərində yeniləmələr, qrafik interfeys baxımından yeniləmələr oldu və Windows yəni 10 adı ilə satışa çıxarıldı. Və burada biz Windows-un deməli keçdiyi inkişaf yolunu 1.0, 2.0 qeyd elədiyimiz kimi 3.0, 95, 98 NT və 11-ci versiyaya qədər, yəni Windows 11-ə qədər keçdiyi inkişaf yolu
göstərilibdir. Qeyd etdiyimiz kimi, Windows 1.85-ci il, 3.1.93, Windows 95-95-ci ildə, XP 2001, Vista 2006, deməli 2009-cu il, də Windows 7 və 2012 qeyd elədiyimiz kimi Windows 8 və digər 13, 15 və 20-ci illərdə deməli sonuncu Windows 11 versiyası istifadəyə verildi. Macintosh əməliyyat sistemi. Macintosh əməliyyat sistemi qısaca Mac olaraq tanınır və adını Macintosh alma növündən alır. Macintosh əməliyyat sistemi personal kompüterlər istehsal edən Apple Computer şirkətinin bir məhsulu olan əməliyyat sistemidir. Bu əməliyyat sisteminin istehsalına 1984-cü ildə başlanılmışdır. Onu da qeyd edək ki, Apple şirkəti mouse və qrafik interfeysdən ilk dəfə istifadə edən şirkətlərdəndir. Macintoshdan əvvəl Apple şirkətinin Lisa, Apple II, Apple III kimi sistemləri olsa da 1986-cı ildə onların fəaliyyəti dayandırılmışdır və bütün məhsullar Macintosh adı altında toplanmışdır. Macintosh seriyalı kompüterlər Apple şirkətinin öz məhsulu olan Mac OS əməliyyat sistemindən istifadə edirlər. Bu əməliyyat sistemi öz aralarında Mac OS Classic və Mac OS X deyə iki qrupa ayrılırlar. İki əməliyyat sistemi biri-birindən tamamilə ayrı işləyirlər. Onu da qeyd edək ki, 2009-cu ilin avqust ayında Macintosh OS X əməliyyat sisteminin ən son versiyası olan Snow Leopard satışa təqdim edilmişdir. Bununla da Apple şirkətinin istehsalı olan kompüterlərdə sürət və performans dəfələrlə artmışdır. Unix əməliyyat sistemi, qeyd edək ki, əməliyyat sistemləri arasında ilk yaradılan əməliyyat sistemlərindən biridir. Belə ki, 1969-cu ildə Ken Thompson və Dennis Ritz tərəfindən Bell laboratoriyalarında yaradılmış, çox istifadəçil və çox quruluşlu dəstəkləyən bir əməliyyat sistemidir. Unix tərəməli əməliyyat sistemləri çox prosesorlı, bahalı kompüterlərdən bir prosesorlu sadə ev kompüterlərinə qədər bir çox cihaz üzərində işləyə bilən, test edilmiş sistemlərdir. Lakin xüsusilə strukturu ilə çox prosesorlu serverlərdə adətən standart halına gəlmişdir. Linux, Unix-ə texniki mənada bənzəyən redaktə qabiliyyətli müstəqil bir əməliyyat sistemidir. Çox geniş bir təchizat dəstəyinə malik olan Linux, notebook, netbook, server kompüterləri, iş stansiyaları, ağıllı telefonlar, stolüstü kompüterlər kimi hər bir platformada tam bir uyğunlaşma içərisində işləmək qabiliyyətinə malikdir. Linux adətən server və iş stansiyalarında istifadə olunsa da, onu şəxsi kompüterlərdə istifadə edənlər artıq çoxluq təşkil edirlər. Təbii ki, bu halda redaktə edilən kodların və azad proqram anlayışının da təsiri böyükdür. Windows və Macintosh əməliyyat sistemlərini nəzərən rahat bir struktura malik olan Linux, xüsusilə server satışlarında rəqibləri ilə müqayisədə daha üstünlük təşkil edir. Linux-ın versiyalarına Mint, Ubuntu, OpenSUSE, Pardus, Mandriva kimi versiyaları misal göstərə bilərik və bu versiyalar ilə Linux əməliyyat sisteminin istifadəçi faizi günü-gündən artmaqdadır. Mobil əməliyyat sistemlərindən danışarkən Palm və Garnet OS kimi də tanınan Palm mobil əməliyyat sistemini misal göstərə bilərik. Belə ki, bu əməliyyat sistemi 1996-cı ildə Palm şirkəti tərəfindən istehsal edilməyə başlamışdır. Bu mobil əməliyyat sistemi əllə toxunula bilən touchscreen deyirik, qrafik istifadəsi interfeysi ilə asan istifadə olunması üçün istehsal edilmişdir. Bu şəxsi məlumatların idarə edilməsi üçün əsas proqramlar dəstəyi ilə təmin edilir. Palm əməliyyat sisteminin son versiyası smartfonlarda istifadə üçün nəzərdə tutulmuşdur. 2007-ci ildə Palm əməliyyat sistemin ticarət markası aldıqdan sonra Garnet OS kimi də tanınmağa başlandı. Və bundan əlavə, ən məşhur mobil əməliyyat sistemlərinə biz Android, iOS, BlackBerry OS, WebOS, WatchOS və s. kimi əməliyyat sistemlərini misal göstərə bilərik. Servis proqramları haqqında danışdıqda, servis proqramları istifadəçiyə kompüterlə işləyərkən əlavə xidmətlər göstərir və əməliyyat sistemlərinin imkanlarını genişləndirirlər. Servis proqramlarını təşkilinə, reallaşdırma üsulları və yerinə yetirdiyi funksiyalarına görə aşağıdakı kateqoriyalara bölmək olar. Örtük proqramları, utilitlər və antivirus vasitələr.
Örtüş proqramları əməliyyat sistemləri üzərində quraşdırılaraq istifadəçiyə keyfiyyətcə yeni interfeyslər təqdim edir və onu əməliyyat sisteminin əmr və əməliyyatlarını dərindən bilməsində azad edir. Utilitlər disk və fayl sistemlərində xidmətlərə əsaslanaraq istifadəçiyə əlavə imkanlar tətbiq edirlər, imkanlar verirlər. Antivirus proqram vasitələri isə virusların neytrallaşdırılmasını və kompüterin diaqnostikasını təmin edir. Viruslar çoxalaraq proqramlara öz başına qoşulur, lazımsız və ziyanlı müxtəlif əməliyyatlar həyata keçirirlər. Verilənləri məhv olmaqdan qorumaq, kompüter viruslarını tapmaq və onları silmək üçün nəzərdə tutulan proqramlar isə antivirus proqramları adlanır. Antivirus proqramlarının aşağıdakı tipləri mövcuddur. Biz bir neçəsinin adını sadalayacağıq. Təbii ki, burada sadalamadığımız antiviruslar da var. Bugün artıq kifayət qədər biz bunları misal olaraq Dr. Web, AIDS test, Solomon antivirus, Norton antivirus, Avira, AVC, Kaspersky, Avast, ESET və daha adını sadalamadığımız antivirus proqramlarını biz buna misal göstərə bilərik. Qeyd edək ki, antivirus proqramları istər mobil platformalar üçün, mobil əməliyyat sistemləri üçün, istərsə də ümumi əməliyyat sistemləri üçün nəzərdə tutulmuş və onların idarəsi altında işləyə bilən proqram vasitələridir. Proqramlaşdırma sistemləri bölməsində proqramlaşdırma dillərində işləməyi təmin etmək üçün sistem nəzərdə tutulur. Buraya proqramlaşdırma dilləri, həmin dillərdə proqramları kompüter dilinə çevirən çevirici proqramlar, biz buna translatorlar, burada eyni zamanda kompilatorlar, interpretatorları və sazlayıcı proqramları misal göstərə bilərik. İstifadə olunan dilin strukturuna, formalaşdırma səviyyəsinə və vəzifəsinə uyğun olaraq proqramlaşdırma sistemlərini aşağıdakı siniflərə bölmək olar. Maşın yönlü sistemlər, prosedur yönlü sistemlər, problem yönlü sistemlər və köməkçi sistemlər. Prosedur yönlü dilləri şərti olaraq 4 qrupa ayırmaq olar. Elmi-texniki məsələlərin proqramlaşdırılması üçün olan dillər, bunlara Algol, Fortran, Basic, Pascal, C və digər dilləri aid edə bilərik. İqtisadi məsələlərin proqramlaşdırılması üçün nəzərdə tutulmuş dillər COBOL, PL1, texnoloji proseslərin idarə etmə alqoritmlərinin və modelləşdirmə məsələlərinin proqramlaşdırılması üçün dillərə ART, Simula, Subscript və s. Dördüncü, informasiya məntiqi məsələlərin həlli üçün dilləri isə COMIT, EPL, CAREL, LISP və s. misal göstərə bilərik. Texniki xidmət proqramlarına nəzər saldıqda, texniki xidmət proqramları kompüterlərin düzgün işlənməsində nəzarət etmək və nasazlıqları aşkar etmək üçündür. Test proqramları adətən kompüterin daimi yaddaş qurğusunda saxlanılır və kompüter elektrik şəbəkəsinə qoşulduqda avtomatik olaraq işə düşürlər. Test və xüsusi xidmət proqramlarına texniki xidmət təminatının istismara verilməsindən sonra onların təkmilləşdirilməsi, optimallaşdırılması və aşkarlanan xətaların aradan qaldırılması prosesi aiddir. Müşahidənin gedişində proqramda aşkarlanmış xətaları və çatışmazlıqları düzəltmək, eləcə də proqram təminatının istifadəsini daha əlverişli etmək məqsədi ilə ona yeni funksiyalar əlavə etmək və proqramlarda dəyişikliklər etmək lazımdır. Texniki xidmət proqramları qeyd etdiyimiz kimi kompüterin düzgün işləməsinə nəzarət edir və bilavasitə nasazlıqların aşkar edilməsi üçün fəaliyyət göstərirlər. Burada kompüterin işinə nəzarət etmək üçün müxtəlif üsullar mövcuddur ki, bu üsullardan bəziləri kompüterlərin aparat vasitələri ilə, bəziləri isə proqram vasitələri ilə həyata keçirilir. Proqramlara nəzarət test proqramları və xüsusi nəzarət proqramları vasitəsilə həyata keçirilir. Testlə yoxlama kompüterin və onun ayrı-ayrı bloklarının işini yoxlayan test proqramlar vasitəsilə yerinə yetirilir. Bu proqramlar, qeyd etdiyimiz kimi, kompüterin daimi yaddaş qurğusunda hard diskində saxlanılır və avtomatik olaraq kompüter elektrik cərəyanı, elektrik şəbəkəsinə qoşulduqda avtomatik olaraq işə düşür. Bütün hallarda nasazlıqların xarakteri, mənbəyi, bəzən də səbəbi haqqında ekrana və yaxud da çapa məlumat xaric edir. Tədbiqi proqram təminatına nəzər saldıqda, tədbiqi proqram təminatı istifadəçinin hər hansı məsələni həll etmək məqsədi ilə nəzərdə tutulan proqramdır. Tədbiqi proqram təminatı sistem proqram təminatının və onun bir nömrəli elementi olan
əməliyyat sisteminin idarəsi altında işlər. Tədbiqi proqram təminatı müəyyən olunmuş sinif məsələlərinin həlli üçün təyin olunmuş kompleks proqramlar toplusudur. Və tədbiqi proqram təminatının aşağıdakı növləri var. Ümumi təyinatlı, bunu universal da deyirik, üsul yönlü, problem yönlü, qlobal kompüter şəbəkələri üçün və hesablama prosesinin təşkili üçün. Ümumi təyinatlı tədbiqi proqram paketləri istifadəsinin funksional məsələlərinin və informasiya sistemlərinin hazırlanması, istismarının avtomatlaşdırılması üçün təyin olunan universal proqram məhsuludur. Bu tip tətbiqi proqram paketlərinə aşağıdakılar aiddir. Mətn və qrafik redaktorlar, elektron cədvəllər, verilənlər bazasının idarə etmə sistemləri, inteqrallaşdırılmış paketlər, case texnologiyası, ekspert sistemləri və süni intellekt sistemləri. Eyni zamanda alt bölməyə biz onu da qeyd edə bilərik ki, burada öyrədici proqramlar, kompüter oyunları, tərcümə proqramları, verilənlərin statistik təhlili proqramları və s. də biz tədbiqi proqramları misal göstərə bilərik. Ümumi cədvələ nəzər salsaq, qeyd etdiyimiz kimi mütəyinatlı paketdən redaktorlar, elektron cədvəl, verilənlərin bazasını idarə etmə sistemi, inteqrallaşmış paketlər, ekspert sistemləri, süni intellekt sistemləri və case texnologiyası, üsul yönlü proqram paketinə riyazi proqramlaşdırma, şəbəkəli proqramlaşdırma və idarə etmə, kütləvi xidmət məsələləri, riyazi statistika, problem yönlü sənaye sahəsi, qeyri-sənaye sahəsi və xüsusi sahələr, qlobal kompüter şəbəkələri və hesablama prosesinin təşkilini misal göstərə bilərik. Üsul yönlü tədbiqi proqram paketləri riyazi iqtisadi məsələlərin müəyyən üsullarla həllini reallaşdırmaq üçün nəzərdə tutulmuşdur. Bura aşağıdakı tədbiqi proqram paketləri aiddir. Riyazi proqramlaşdırma, buna biz xətti, dinamik, statistik və s. misal göstərə bilərik, şəbəkəli planlaşdırma və idarə etmə, kütləvi xidmət nəzəriyyəsi və riyazi statistika. Bu paketlərə misal olaraq, fərdi kompüterlərdə reallaşdırılan MATCAD, MATLAB, DERIV, TK Solver, Matematika, MAPLE, Simplex və s. proqramlarını misal göstərə bilərik. Tədbiqi proqram paketlərinin çox geniş sinifi isə problem yönlüdür. Problem yönlü tədbiqi proqram paketləri sənaye, qeyri sənaye və xüsusi sahələrdə tətbiq üçün proqram paketlərindən ibarətdir. Qlobal kompüter şəbəkələrinin tətbiqi proqram paketlərinin əsas vəzifəsi istifadəçinin ərazilər üzrə paylanmış ümumi şəbəkə resurslarına, verilənlər bazasına müraciəti, məlumatların ötürülməsini və s. rahat və etibarlı şəkildə təmin etməkdən ibarətdir. Qlobal internet şəbəkəsinin standart tədbiqi proqram paketlərinə aşağıdakıları misal göstərə bilərik. Navigasiya və müraciət vasitəsi, bura Netscape Navigator, Microsoft Internet Explorer, Opera, Safari, Google Chrome, Microsoft Edge və s. kimi brauzerləri biz misal göstərə bilərik. Elektron post, e-mail, bura Outlook, Gmail, Edoran və s. misal göstərə bilərik, maili. Bank fəaliyyətində verilənlərin beynəlxalq şəbəkələrə ötürülməsi üçün standart tədbiqi proqram paketləri də geniş yayılmışdır. Bugünkü mühazirəmiz bu qədər. Diqqətinizə görə sağ olun. Növbəti dərslərdə görüşmək ümidi ilə.